Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Xoş gördük sizləri. Bu günlər Abşeron rayonunun Masazır qəsəbəsində 4 daş üzərində inşa olunmuş evimizin təqdimatını edəcəm. Gördüyünüz kimi evimiz çox kürsülü evdir. Binövrək hissəsi betondur və qoşa daşdır. Kəmər hissəsi də var, dəyərli izləyicilər. Belə bir həyət hissəsi var. Bir avtomobil rahatlıqla yerləşir. Mərkəzi kanalizasiya sistemi var, suyu qazı daimidir. Sizə zirzəmir hissəsini təqdim edim. Belə bir zirzəmir hissəsi. Qupquru bir ərazidədir. Kombi xətti çəkilib, qaz xətti çəkilib və elektrik xətti də çəkilib, dəyərli izləyicilər. Keçək evimizin içərisini təqdimatım edim sizlərə. Gördüyünüz kimi 4 daşdır. Bunda avsovka ilə yığacaqlar, qıraqların çox gözəl. Təmir eləyib, təhvil veriləcək. Belə girişdə dəhliz hissəsidir. Sağ tərəfdə yerləşir evimizin mətbəx hissəsi. 6 nömrəli məktəbə yaxındır. Marşrut xəttinə də yaxındır, dəyərli izləyicilər. Sağ tərəfdə yerləşir, çox üzr istəyirəm, sol tərəfdə yerləşir belə bir qonaq otağı. Çox geniş qonaq otağı. Evimizin də qutusu var, dəyərli izləyicilər. Sadəcə evdə təmir işləri yekunlaşmağı yekundur, qapılar qalıb və yataq otağı. Pəncərələrin qarşısı açıqdır. Gördüyünüz kimi kombi xəttləri çəkilib. Yer döşəmə laminatdır. Burada sanitar boşağı. Evimizin də qutusu var, dəyərli izləyicilər və evimizin qiyməti 41 min manatdır, dəyərli izləyicilər. Real müştəri olsa endirim olunacaq. TikTok və YouTube kanalımıza abunə olmağı unutmayın. Belə gözəl evlərimiz satışa çıxdıqsa izləyə bilərsiniz. Sağ olun, təşəkkürlər.